bir vətəndaşın hərəkətləri polis nəzarətlərində olan elektron cihazlar vasitəsilə izləniləcəkdir. Yəni vətəndaş evdən çıxarkən o müəyyən nömriyə SMS və yaxud zəng etməklə evdən çıxmasının səbəbini izah edəcək və həmin qurum SMS-i, həmin o məlumatı qəbul edən qurum bu məlumatı bütün polis orqanlarında olan e, planşetlərə elektron cihazlara ötürəcəkdir və vətəndaş artıq küçədə saxlanılarkən polis əməkdaşları həmin planşetə baxaraq vətəndaşın çıxmasına icazə verilib-verilməməsi barədə məlumatı əldə edəcəklər. Bəs deyək ki, hər hansı bir vətəndaş aptekə və yaxud marketə gedir. Həmin vətəndaşa da nömrə veriləcək, yoxsa necə? Bəli, hər bir halda ərzaq almağa da gedən ə aptekaya gələn vətəndaş özü haqqında evdən çıxmağı barədə məlumat verməlidir, verəcəklər. Yəni bu mən deyirəm hələ bu artıq bu işlər tamamlanıb və bu yaxın qısa bir zamanda ictimaiyyətə bu barədə açı tam açıqlama verəcək. Ümumiyyətlə isə bax insanları maraqlandıran daha bir sualdır ki, onlar öz yaşadıkları ərazidən neçə metr aralana bilərlər? Yəni bununla bağlı hər hansı bir qayda varmı? Artıq təsdiqlənmir. Bu, bu variant da ilkin olaraq işlənilmişdir təqribən nəzərdə tutulmuşdur 200 metrə qədər. Nu mən yenə də deyirəm bu son fikir deyil. Yəni tam qərar qəbul olunduqdan sonra bu vətəndaş ictimaiyyətə sizlərə açıqlama Hı. veriləcəkdir. Məlumdur ki parklara, bulvara giriş qadağan edilib, orada da təbii ki polis əməkdaşları Həm. nəzarəti gücləndiriblər. Bəs küçələrdə qaydaları pozan vətəndaşlarla bağlı statistika nə deyir? Yəni çoxmu belə vətəndaş var? Yəni heç bir səbəb olmadan evindən çıxan?